Bugün Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağı keçirilib. Jurnalistler ümumi yığıncağa bırakılmayıb. Təxminən 30 dəqiqə sürən yığıncağdan sonra akademik Nizami Cəfərov jurnalistlere açıqlamasında növbəti seçkilərin yaxın vaxtlarda keçiriləcəyini deyib. Ramiz müəllim istifa verdi. Və bundan sonra da akademiya işini davam elətdirəcək. Kimə həval olundu? O ümumi standartdır. Bəli. Birinci vice-prezidentə həval olunur Arif Həşimov, akademik Arif Həşimov. Bundan sonra artık o təşkilatı məsələlər sonraki işler. Yeni namizətlər kimler ola bilər? Namizət hələ yoxdur. Namizət yoxdur. İcazə elə bir məsələ Nizami müəllim. Ancaq bir məsələ təşkilat məsələ. O da Ramiz müəllim istifası qəbul olundu. Bəli, bəli, bəli. Növbəti icazə vaxtı? Hələ o bilinmir. Nə qədər iştirakçı vardı Nizami müəllim? Xeyirli olsun akademiyamız üçün. Təxminən nə qədər iştirakçı oldu Nizami müəllim? Kvorum var idi da yəni. Kvorum var idi. O nizamnamə ilə həll olunan məsələdir. O nizamnamə ilə də həll olunacaq. Orada problem yok. Yani növbəti iclasdır. Bəli, bəli. Növbəti iclas nə vaxt olsa ümumi yığınca. Və onda yəqin ki o məsələyə baxılır. Teşekkür ederim. Esas mesele akademiyanın prezidenti meselesi değil. Esas mesele akademiya meselesidir. Evet. Yani akademiya işləsin. Budur. İşləyəcək mi? İşləyəcək. Jurnalistlerin nizamnaməyə əsasən ümumi yığıncağın bu il aprel ayının sonunda keçiriləcək mi sualına akademik bununla bağlı heç bir məlumatı olmadığını söyləyib. Bunun artıq məlumat mənə verməyə yetər görmürəm. Sağ olun. Sevinç Vaqifqızı, Xəyal İskəndərov, APA TV.